Salam dəyərli izləyicilər. Bu gün yeni bir satış videomuzla qarşınızdayıq. Bu gün sizə təqdim edəcəyimiz ev Binəqədi qəsəbəsi, Nizamat Marketin yaxınlığında yerləşən bir həyət evidir. Həyət evinin giriş darvazasını görürsüz. Evə gələn yol asfaldlıdır, qeyd edək ki. Daxil olaq evin həyətinə və evin həyəti ilə sizi yaxından tanıshadıq. Hazırda evin həyət hissəsindəyik. Heyətə ağlayla döşənib. Suyun axması üçün yer mövcuddur. Qarajı var evimizin həmçinin və qarajın da içərisində əlavə otaqlar da mövcuddur. Gəldək ki, əgər çəkdiyimiz evlərlə bağlı hər hansı bir müsbət və ya mənfi fikriniz olarsa, həmçinin bu evlə bağlı fikirlərinizi videomuzun şərh bölməsində qeyd etməyi unutmayın. Qarajında əlavə otaqlar üçün yerlər var. sən görürsüz. Təmirlə əlaqədar bəzi detallar qalıbdı. Onlar da ev müştəriyə təhvil verildikdə yığışdırılara tam hazır şəkildə təhvil veriləcək. Ev yeni təmirdən çıxıbdı. Geniş bir həyəti var. 1.5 sot torpaq ərazisində tikilibdi bu ev. Tikili sahəsi 100 kvadrat metrdir. gece işıqlandırması üçün yerdə mövcuddur evin. Yerdən e, 8-9 daş kürsülüdür. Evin fasadını sizə burada bu istiqamətdən təqdim edək. Binə gedik səbəsinə İnçat marketin yaxınlığında yerləşir bu ev. Həyətinə e, Garajına bir maşın, həyətinə isə 2 maşın rahat bir şəkildə yerləşə bilər. Qalxaq evə və evin özü ilə də sizi yaxından tanışıdıq. Videomuzu bəyənməyi unutmayın, rəy bildirin həmçinin və kanalımıza abunə olub yeni satış videolarımızdan xəbərdar olmaq üçün bildirişləri aktiv etməyi də unutmayın. Evimizin dəhliz hissəsinə daxil oluruq. Bütün otaqlara giriş dəhlizdən də qeyd edək ki, ev ümumi olaraq 3 otaqdan ibarətdir. Dəhlizdə irəlilədikdə sağ tərəfdə evimizin mətbəxi yerləşir. Belə bir gözəl mətbəxi var. Normal ölçülərdədir. Mətbəx işıqlıdır, pəncərəsi evin həyətinə açılır. Kombin xətlərini görürsüz, evdə bütün otaqlarda kombin xətləri çəkilib hazırdır. Evdə su, qaz, işıq daimidir. İstilik sistemi isə qeyd etdiyimiz kimi kombidir. Yenidən dəhlizə qayıtdıq və mətbəxlə üzbəüz evimizin qonaq otağı yerləşir. Geniş bir qonaq otağı var. İşıqlı və qonaq otağı pəncərəsi evin həyətinə açılır. dayanacağı yollar, məktəbə və digər ehtiyac olan bütün yaşayış abidələrinə çox yaxın bir ərazidə yerləşir bu ev. Dəhlizə qayıtdıq yenidən və dəhlizə qayıtdıqda qonaq otağının yanında evimizin birinci yataq otağı yerləşir. Normal ölçülərdədir. qayıtdıq yendən dəhlizə. Bir neçə də ev biləcəklər qəsəbə qəsəbələrinə satışda olan həmçinin digər evlərimiz də var. Bunun üçün qalamıza keçib keçid edərək onlar da nəzərdən keçirə bilərsiniz. Dəhlizə qayıtdıqda mətbəxinin yanında evimizin ikinci yataq otağı yerləşir. Bu otaq da normal ölçülərdədir. Pəncərəsi var, hər tərəfə baxılır və işıqlıdır otaq. Qeyd etdiyimiz kimi kombinə xətləri bütün otaqlarda şəkilib. Və son olaraq evimizin sanitar qovşağını sizə təqdim edək. Haman toilet hər kəsi bir yerdədir. Aksessuarlar quraşdırılmayib. Müştərinin istəyinə uyğun olaraq quraşdırılaraq hazır şəkildə təhvil veriləcək. Sənədi, evin sənədi, bələdiyyə sənədi və qeydiyyat oğlu ilədir. Evə qeydiyyata düşə bilərsiniz. Sənədləşdirmə notariusdan notarial qaydada aparılacaq. qiyməti 68.000 manata bu ev satışa çıxarılıbdır. Real alıcı ilə qiymətdə razılaşma olacaq. Satıcı ilə əlaqə saxlamaq istəsəniz, videomuzun sol tərəfdə aşağı küncündəki nömrə ilə nömrələrlə də əlaqə saxlaya bilər və evi gəlib yerində görə bilərsiniz. Həmçün siz də öz əmlakınızın reklamını əmlakat saytında, Facebook və Instagram səhifələrində və YouTube kanalında görmək istəsəniz, videomuzun sol yuxarı küncündəki nömrə ilə əlaqə saxlayaraq siz maraqlandıran sualları ünvanlayə və həmişə sifarişinizi verə bilərsiniz. Bu günü bizdən bu qədər. Videomuzu bəyənməyi, rəy bildirməyi və yeni satış videolarımızdan xəbərdar olmaq üçün kanalımıza abunə olub bildirişlər aktiv etməyi unutmayın. Növbəti satış videolarımızda görüşmək ümidi ilə, hələlik.